Bakı Şəhər İcra Hakimiyyəti kütləvi tədbirlərin təşkili üçün yer ayırıb və onlar aksiyaların keçirilməsi üçün tam uyğundur. Bu barədə hakim Yeni Azərbaycan Partiyasının sədri Mavini, parlamentin deputatı Əli Əhmədov mayın 18-də jurnalistlərlə söhbətində müxalifətin toplaşma azadlığının təmin olunması tələbi ilə keçirdiyi etiraz aksiyasını şərh edərkən bildirib. Onun fikrincə, müxalifət kütləvi aksiyalar keçirərkən heç də tərəfdarları ilə görüşmə məqsədi güdmür. Müşahidə və təxminlər onu deməyə əsas verir ki, bu cəhdlərin arxasında daha çox gərginlik yaratmaq, güya Azərbaycanda kütləvi aksiyaların keçirilməsinə müvafiq yerlərin ayrılmaması beynəlxalq təşkilatının diqqətinə çatdırma məqsədi durur, deyə o bildirib. Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Əli Kərimli isə ATƏT-in aprel ayında sərbəst toplaşma azadlığına dair dərmi masa keçirdiyini xatırladaraq bildirib ki, həmin dərmi masadan sonra bir dəfə Müsavat Partiyası, iki dəfə isə Azadlıq Bloku kütləvi aksiya keçirib. Bu aksiyalar zamanı 100-dən çox iştirakçı həbs edildi, çox böyük zorakı da tətbiq edildi. Belə məlum olur ki, ATƏT-in tövsiyələrini Azərbaycan hökuməti əvvəlki illərdə olduğu kimi heç bir əsas gətirmədən, izah etmədən rədd edir. Sərbəst toplaşma azadlığının təmin edilməsi icra orqanlarının asılıdır. Seçkilər yaxınlaşdıqca xalqın daha çox seçki kampaniyasında iştirakı təmin edilməlidir. Digər ölkələrdə olduğu kimi sərbəst toplaşma azadlığının təqiblərə məruz qalmadan gerçəkləşdirilməsi vacibdir. Bunu isə ATƏT-in Bakı ofisinin rəhbəri Bilgə Cankorel bildirir.